Davam edirik. Elektron hökumətin inkişaf mərkəzinə kütləvi informasiya vasitələrinin nümayəndələri üçün media tur təşkil olunub. Jurnalistlərə ölkəmizdə elektron hökumət sahəsində həyata keçirilən dövlət siyasəti və tənzimləmələr haqqında məlumat verilib. Media təmsilçiləri həmçinin İnolant, İnkubasiya və Akselerasiya Mərkəzi, eləcə də Digital.gov.az portalının fəaliyyəti ilə tanış olublar. İnnolent Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi tərəfindən 2018-ci ilin noyabrında fəaliyyətə başlayıb. İnnolent Azərbaycanda və onun hüdudlarından kənarda özəl sektorun inkişaf etdirilməsi, innovasiyanın təşviqi və startap hərəkatının genişləndirilməsi üçün yaradılan inkubasiya, akselerasiya və araşdırma mərkəzidir. İl ərzində biz mərkəz tərəfindən 50-60 nəfər arasında layihəni məzun eləmək istəyirik. Və bu məzuniyyət nə deməkdir? Startaplar müəyyən bizim tərəfdən qəbul etdiyi xidmətləri istifadə edib, böyüyüb, növbəti mərhələyə keçməlidirlər. Bu 50 məzundan sonra biz növbəti startapları qəbul edirik. Mərkəzin əsas məqsədi bu sahədə layihəsinə inanan hər bir şəxs üçün şərait yaratmaqdır. Digital.gov.az portalı ölkəmizdə yeni elektron hökumət modelinə və rəqəmsal hökumətə keçid prosesini sürətləndirilməsi yönündə atılmış addımlardan xəbər verir. Dövlət qurumları, biznes qurumları və vətəndaşlar istiqamətləri üzrə bölünən portalda İdeya Bankı, Lisenziyalar portalı, Dövlət Xidmətləri portalı və MyGov vahid pəncərə sisteminə keçidlər mövcuddur. Hər bir şəxs öz vəzifəsinə, funksiyasına uyğun olaraq daxil olur. Elektron imza ilə, eyni zamanda asan imza ilə və onlara verilmiş xüsusi şifrə və istifadə şadı ilə və orada özlərinə dair məlumatları görə bilirlər. Diplomlarını görə bilirlər, sənədlərini. Hətta bildiyiniz kimi bir çox adam sənədinin vaxtı bitir, amma bilmir. Bu haqda onlara informasiya gələcək. Sizin şəxsiyyət vəsiqənizin və yaxud da digər sənədi, sürücülük vəsiqəsinin vaxtı bitmək üzrədir. Fariz Cəfərov vurğuladı ki, sözü gedən portalın 2019-cu ildən tətbiqi planlaşdırılır. Aynur Etibar qızı, Rüfət Əliyev, Nərmin Mətləb qızı, Lider TV. Azərbaycan